Çox maraqlı bir sərgi ilə sizi tanış etmək istəyirik. Bəlkə də izləyicilərimiz arasında Rəşad artıq sərgidə iştirak edənlər var. Xəbəri olmayanlar üçün diqqətinizə çatdıraq ki, aprel ayının 1-nədək çox maraqlı bir sərgi keçirilir Milli Xalça Muzeyində. 1000 naxış bir çul üstündə sərgisindən söhbət gedir. Özə Respublikamızın müxtəlif güşələrində hazırlanmış Bakı olsun, Qarabağımızda olsun, Şirvanımızda olsun xalça nümunələri, əl işləri təqdim olunur bura. Yaxşı olardı ki, elə qonağımızın dilindən tam təfsilatı ilə bu informasiyanı eşidək. Qonağımız isə Azərbaycan Milli Xalça Muzeyinin direktoru, sənətşünaslıq üzrə fəlsəfə doktoru Əminə xanım Məlikovadır. Sabahınız xeyir olsun. Xeyir olsun Əminə xanım. Xoş Sabahınız gəldiniz. Xeyir olsun. Salamlayıram sizi, hörmətli tamaşaçılarımızı. Bu gözəl yaz, mart günündə sizi görməyimə çox şadam və sizin studiyanızda olmaq çox xoşdur. Xoş gəldiniz. Təşəkkür edirəm dəvətin. Bəli, siz dediyiniz kimi mart ayının 1-dən aprel ayının 1-nədək Azərbaycan Milli Xalça Muzeyində yeni bir sərgi nümayiş olunur. Bir çul üstündə 1000 naxış. Elə bu sərginin adından bəllidir ki, burada çullar bizim kolleksiyalarımızda illərlə qorunub saxlanılan maraqlı, unikal, mən deyərdim 18-ci, 19-cu, hətta 20-ci əsrin əvvəllərinə aid olan müxtəlif çullardır. Ümumiyyətlə çul nədir? Bu bir, orada xovsuz və xovlu çullar var. Bu bir xalça məmulatıdır və adətən yük daşıyıcı heyvanların üzərinə çullar bir çulladıq, heyvanları çulladıq, dəvələri, atları. Bəli, bəli, adətən burada dəvə, öküz, at və digər yük daşıyıcı heyvanların üzərinə atılan bir çuldur. Mən çox istəyərdim ki, bizim hörmətli tamaşaçılar məsələ vaxtlarında öz ailələri ilə, dostları ilə muzeyə buyursunlar. Bu bir fürsətdir ki, bu sərgini görsünlər və muzeydə digər sərgilər də var. Həftənin birinci günlərini istisna olmaqla muzey hər gün açıq olacaq və buyurun, gəlin. Burada çul sərgisi ilk dəfədir nümayiş olunur. Burada 25 ədəd, siz dediyiniz kimi, bizim müxtəlif regionlara aid olan çullar var. Maraqlı naxışları var bu çulların. Hamısı da bir-birindən fərqlənir Əminə xanım, sözünüzə qüvvət. Məsələ bu bölgələrin təbiətindən, relyefindən irəli gəlir ki, xalçaçılıq nümunələri necə fərqlənirsə, çul nümunələri də fərqlənir. Əlbəttə ki, onların rəng çalarları fərqlidir, dövrünə aid olan naxışlar da fərqlidir, regionlardan asılıdır burada rəng çalarları və Coğrafi ərazi var. Və bəli, onların ölçüləri də fərqlidir. Yəni, Azərbaycan xalqı o qədər gözəlliyi sevən bir xalqdır. Biz hər zaman özümüzü bəzəyirik, evimizi bəzəyirik və hətta bizim həyatımızın ayrılmaz bir hissəsi olan bizim məişətimizdə müəyyən bir funksiya daşıyan heyvanlar var ki, onları da hər zaman əsrlər boyu Azərbaycan xalqı bəzəyib. Burada iki funksiya mən deyərdim. Biri, məsəl üçün, qış aylarında bu heyvanı isti saxlamaq üçün, onu isitmək üçün bu çullardan istifadə ediblər. Digər tərəfi əlbəttə ki, bu xalça məmulatı öz gözəlliyi ilə bir bəzəkdir və adətən bizim gözəl adət-ənələrimiz var ki, burada çullardan istifadə eləyib. Məsəl üçün, hansısa bir gənc qız yeni evinə köçəndə, yəni onun cehizi, məsələ bu çullarda, heyvanın üzərində bir neçə çul var ki, onlar bayramlarda olur. Bəli, bayramlarda insanlar bayramlaşaraq bir-birinin evinə gedəndə, hədiyyələr gətirəndə, məsələ bu, bilirsiniz. Əminə xanım, heybə də bura daxildir. Heybə yox, burada heybə yoxdur. Burada, amma heybə çulların üzərində heybə ola bilər, əlbəttə ki, heybə və xurcun ola bilər çulların üzərində. Ölçülərinə görə. Bəli, amma bu sərgidə məhz çullar, ilk dəfə də dediyim kimi biz fikirləşdik ki, çulları göstərək və çox böyük marağa da səbəb oldu. Burada müxtəlif dövrlərə aid olan foto şəkillər də var. Yəni, bugün biz nəqliyyat vasitələrindən istifadə edirik, amma 100 il bundan əvvəl əlbəttə ki, bu funksiyanı heyvanlar daşıyıblar. Tarixi keçmişimizdir. Mənə elə gəlir ki, elə ən sərginin ümdə məqsədi bundan ibarət ki, insanlar yəni o keçmiş tarixə qayıtsınlar, tariximizi bilsinlər və bugün bu ideyadan, daha doğrusu bu təqdim olunan əl işlərinə yeni bir ideya yarana bilər. Əlbəttə ki, yarana bilər. Biz hər zaman yaradıcı insanları, dizaynerləri də xüsusən biz dəvət edirik muzeyə. Biz hər zaman onlarla çalışmağa hazırıq. Çünki yəni biz adətən deyirik ki, xalçalarımıza bir genetik bir kod var və bizim əcdadlarımızdan bugünə bizə bir mesaj var və o mesajı oxumaq lazımdır mütləq və ola bilər ki, hər bir istedadlı insan, bizim gənclərimiz maşallah olsun, o qədər istedadlıdırlar müxtəlif sahələrdə. Yəni müəyyən suallara burada cavablar tapmaq olar. Hətta bu sərgidə 25 çulun arasında bir neçə çul var ki, onlar çox iri həcmli çullardır və onlar əzəmətli bir heyvan olan dəvə üzərinə asılardır və orada hətta dəvə naxışları da var. Çox Bəli, az öncə ekranda gördük o çulu. Bəli, buyurun. Ya, dediyim kimi, buyurun muzeyə gəlin, mütləq maariflənin. Əminə xanım, yer gəlmişkən bu əsərlərin arasında Təbriz miniatür məktəbinə əsaslanan gözəl çullardan da istəyirəm ki, siz söhbət eləyəsiniz. Orada da bu Təbriz özünə xas naxışları mı deyim, ilmələri mi deyim, gözəllikləri mi deyim, onunla çox fərqlənir, çox seçilir. Çünki 15-ci, 16-cı əsrlərə aid olan o siz dediyiniz Təbriz miniatürlarda əlbəttə ki, xalça, Azərbaycan xalçası, Azərbaycan xalça məmulatları var və orada əlbəttə ki, o dediyim kimi dəvələrin üzərində çullar var. Və bugün o sizin verdiyiniz suala cavab olaraq niyə görə də yox, bu bir dəbə yenə də çevrilə bilər və biz yenə də deyirəm, müasir bizim rəssamları dəvət edirik və onlar bizim 18-ci, 19-cu əsrə aid olan o çullardan bəhrələnərək, onlardan ilham alaraq, onlar stilizə şəkildə müasir çullar da bugün əlbəttə ki, toxuna bilər. Bildiyiniz kimi, Azərbaycan Milli Xalça Muzeyində ənənəvi texnologiya şöbəsi fəaliyyət göstərir və burada 14 yüksək peşəkarlığına malik olan toxucularımız var ki, onlar bugün bu gözəl bizim qədim xalçaçılıq sənətimizi yaşadan kəslərdir və onlarla da əlbəttə ki, əməkdaşlıq qurmaq olar. Əminə xanım, belə bir sual məni maraqlandırır. Biraz mövzumuzdan kənar da olsa, hələ hazır siz buradaykən bu xalça məmulatlarından biz danışırıqsa, yəni o illərin bir növ dəbini mi deyək, indi belə bir termin düşüb də ağzımıza, trendini mi deyək, özündə əks etdirən bir növ informasiyadır da o əsrlərdən, o illərdən. Bəzən olur ki, siz axtarıb, araşdırırsınız, ya insanlar sizə təqdim eləyirlər, onun bərpası ilə məşğul olursunuz. Və bəzən də olur ki, söylədiyiniz ustalar o illərə əsaslanaraq, tutaq ki, 15-ci, 16-cı əsrdə olan əsərləri yenidən canlandırırlar. Bu, məncə, daha fərqli bir görüntü olur. Bərpa öz yerində, amma yenidən bunların, ustaların əl işindən çıxması necə bilirsiniz? Çox sağ olun. Bəli, çox sağ olun sualınıza görə. Yeri gəlmişkən mən bunu da tamaşaçılarımızın diqqətinə çatdırmaq istəyərdim ki, bugün bizim muzeyimiz üçün çox önəmli bir gündür. Çünki 1967-ci ildə, məsələn, günün bu tarixində, 13 mart tarixində Nazirlər Kabinetinin qərarı ilə ilk dəfə olaraq Azərbaycanda Xalça Muzeyi yaradıldı və o, indi hamımız artıq bilirik ki, çox sağ olun, dünyanın ilk ixtisaslaşdırılmış xalça muzeyidir ki, dünyada. Ona görə bu bizim qürur səbəbimizdir və biz çox fəxr eləyirik ki, məhz ilk xalça muzeyi məsələ Azərbaycanda yaradılmışdır. Onun da banisi öz vaxtının öz çox görkəmli, dünyaca məşhur olan xalçaçı rəssam Lətif Kərimov idi. Ümumiyyətlə, ideya ona məxsus idi və bugün Azərbaycan Milli Xalça Muzeyinin fondlarında, ekspozisiyalarında ən böyük xalça, Azərbaycan xalçası kolleksiyası mövcuddur ki, əlbəttə ki, onların arasında çox qədim xalçalar var ki, onlar etməyə mümkün deyil. Amma bu xalçalardan biz adətən bir örnək kimi istifadə edirik və ənənəvi texnologiyalar şöbəsində məsələn bunların yenidən toxunuşu icra olunur. Yəni, hərdən bizə belə xalçalar gətirirlər ki, hansısa müəyyən konservasiyadan uzaq olan məmulat, bəlkə onların qorunuşu o qədər də düz olmamışdı. Çünki yəni, hər bir xalçanın öz taleyi var və xalça da müxtəlif yerlərdə ola bilər və əlbəttə ki, xalça da bir orqanik bir məhsuldur, bu təbii bir məhsuldur və ümumiyyətlə, hətta hava, ümumiyyətlə, müəyyən iqlim də ona əlbəttə ki, təsir edə bilər. Və hərdən dediyim kimi, əhali tərəfindən bizə çox nadir nümunələr gətirilir, xalça nümunəsi, amma təəssüflər olsun ki, yararsız bir halda. O halda, dediyim kimi, biz onu naxışına görə, yəni öz müəyyən rənglərinə görə biz onu qəbul edirik əhalidən və çalışırıq, əgər o maraq doğurursa, elmi tərəfdən biz əlbəttə ki, çalışırıq ki, onun replikasını toxuyaq, ya onun təzə bir variantını Yəni o toxuyaq. xalça bugün toxunsaydı belə olardı. Bəli. Bax bu fikirlə. Əlbəttə. Çox əlbəttə. yaxşı Əslində o bir texnologiyanın ekspertiza inkişafı da, keçirilir. texnologiyanın inkişafı da müəyyən mənada işinizi asanlaşdırır. Əlbəttə ki, bugün hətta süni intellektə də biz müraciət edirik. Hal-hazırda bizim muzeyimizin 3-cü mərtəbəsində bilirsiniz ki, mən hətta bu studiyada artıq danışmışam bu haqda. Amma yenə də bu sərgi davam edir. Yenə də təkrar etmək istəyirəm ki, unikal bir sərgi nümayiş olunur Azərbaycan xalçasının ehtişamı. 18-ci, 17-ci, 18-ci əsrlərə aid olan Səfəvi xalçaları nümayiş olunur. Və onların arasında məhz 17-ci əsrin əvvəlinə aid olan bir neçə xalça var və unikal bir xalçadır. Öz ölçüsünə görə, həcminə görə onlara saray xalçaları deyirlər. Çünki bunlar adi otaqlar üçün, evlər üçün yox, saraylar Bu Şeyx üçün Səfi xalçası qədər ən azından o ölçülərdə. Hətta ondan da böyüyü var. Bəli. Ona görə yəni dəyər bu sərgiyə gəlib baxmağa. Və dediyim kimi Amerikada yaşayan Jim Dixon bir kolleksiyaçı var idi. Onun kolleksiyasında bir neçə xalça gətirilib bugün Bakıya. Və çox təəssüf ki, onların qorunuşu o qədər də düz deyildi. Jim Dixon, siz təsəvvür edin, bu xalçalara görə böyük bir ev almışdı o vaxt Los Angeles'da və onun tavanı haradasa bir 8 metrədən çox idi və o xalçaları sadəcə oradan asmışdı, yəni açıq havada. Və ona görə də bu xalçalar bugün biz onlara baxanda, bu Amiros Kubinin bugün kolleksiyası ona məxsusdur. Yeri gəlmişkən bizim studiyamızda Bəli, biz burada olmuşuq və dediyim kimi Amiros Kubi özü xalçanın bərpası ilə məşğuldur və bacardığı qədər bu xalçaları konservasiya edib. Amma yenə də bugün biz onlardan bir örnək kimi istifadə edə bilərik. Ona görə dediyim kimi, xüsusən də tələbələr, gənc xalçaçı rəssamlar, yəni onları hər zaman biz hazırıq köməklik etməyə ki, onlar nəsə kəşf etsinlər bu xalçaların əsasında. Bir reallıq da var ki, Azərbaycan Milli Xalça Muzeyi bugün turistlərin ən çox baş çəkdiyi muzeylərimizdən biridir. Biz sevinirik, istər daxilində təqdim olunan kolleksiyalar olsun, qədim xalçalarımız olsun, diqqət çəkdiyi qədər onun xarici görünüşü də paytaxt Bakının elə gözəl mərkəzində yerləşir ki, yəni hər zaman belə onun turistlərin şəkillərini görürük. Xalça muzeyi özü insanı cəlb eləyir, o xarici görkəmi. Bu bir memarlıq, bu bir memarlıq incisidir, nümunəsidir ki, Bakımızın müasir simvollarının birinə çevrilib. Heydər Əliyev Mərkəzi, Azərbaycan Milli Xalça Muzeyi və Beynəlxalq Muğam Mərkəzi ilə üzvümüz. Əlbəttə ki, və tez-tez bizə, yəni bilirsiniz ki, yəqin bunu dünyaca, məşhur dünyaca Avstriyalı memar Frans Jans tərəfindən beynəlxalq müsabiqədə iştirak edən memar inşa edib bu binanı və mən çox-çox tez-tez müşahidə edirəm ki, nəinki xalçaçılıq sənəti ilə maraqlanan, hətta gənc memarlar da çox tez-tez dünyanın bütün ölkələrindən bizə təşrif buyurur və belə sual var ki, yəni belə dairəvi bir binanı xalçanın ekspozisiyalarında xalça necə nümayiş olunur? Yəni bu sual da çox maraqlıdır və bizi sevindirən odur ki, çoxlu uşaqlar gəlir bizim muzeylərə. Hər gün bizim uşaq şöbəsi tərəfindən ustad dərsləri keçirilir və yeri gəlmişkən onu da demək istəyərdim ki, Novruz bayram günlərində Novruz bayramına aid olan maraqlı ustad dərsləri keçəcək uşaqların, yəni müxtəlif yaş təbəqələri üçün. Ona görə uşaqlarımızı da götürüb muzeyə gələ bilərsiniz. Bəli, onların inkişafı üçün bu mütləqdir muzeylərə ziyarət. Mart ayının 20-sindən etibarən isə rəsmi olaraq bayram tətili başlayacaq. Ona görə də yolunuzu mütləq Milli Xalça Muzeyindən salın. Bəli, əziz tamaşaçılarımız, xatırladaq ki, qonağımız Azərbaycan Milli Xalça Muzeyinin direktoru, eləcə də sənətşünaslıq üzrə fəlsəfə doktoru Əminə xanım Məlikova idi. Əminə xanımdan gəldi bu çağırış. Çox gözəl bir tədbir keçirilir aprelin 1-nəcən. Hələ ki vaxtımız var. Bəli, Buyurub iştirak söhbət edə min bilərsiniz. naxış bir çul üstündə sərgisindən gedir. Hər birinizi Milli Xalça Muzeyinə dəvət edirik. Minnətdarıq bir daha Əminə xanım dəvətimizə qəbul edib Təşəkkür gəldiyiniz edirəm. üçün.